Salam əziz dostlar, mən Maq ve söyüş söyməyə icazı vermirlər, mənə ona göre de kədərliyim. Mən də septem evi alta qaydırıq, bəli. Neçə ay sonra qaydırıq, Maq? Dəfiqəyə bolşu. Başım, çoxlu aydan sonra qaydırıq evi alta. Bəli, bu oyunu yarımçıq qoymayacaq, çünki əyləncə var bu oyunda. Getduq. Türmədən qaçırıq. Türmədən qaçırıq, ad da yaddan çıxır ədəfə yazıram. Gəncəli simulator. Gəl, budur mu danışacağın? Kədərli görünürsən. Mənəm deyir. Ərimi gözləyirəm deyir. Dalını dağıdacağım. Mən danışıram, sən də kebab baxsana. Nə qayrıbdır ki? Niyə götünü dağılırsan ki? Mə xəyanət eləyirmiş, heç kim də xəyanət eləmir Martıya. Əminsən eləyib? Əlbəttə ki, əminəm. İyiliyə bilirəm mən xəyanət eləyəndə insanla. Deyir, zor talantlı deyir. Getduq. Bu deyilmiş, sən arvadın deyilmiş. Mən bir adam axtaram, mən də. Xiyar ərimi. Və tez qayıtsa yaxşı olar. Vəxti gətirmədi. Onu o yerdə olmaq istəməzdim, deyir. Deyir, ay, bildiyim. Deyir, nəyiz, get də burada qurban ol. Tərcümə eləyəmirsin, amma. Yox, xey, prosto keçikdim, onu sevmirəm da, o geçikədə tərcümə eləmək. Gözü görüm. Oh, gəl yerlərək. Ve sən öl. Septim. Gözdə mən oturam, sən yerlə. Ha, yox. İkimiz də oturuq. De sən öl. Bir şey girmə. Bu nə fox yeri deyir. Bilməm, sən birinci oturdun. Dəqiq mən oturdum, deyir. Hamı fayal həyatda bizik. Sən öl. Sən öl. Eləyirik sonra düşünürük ki, bülə nə pox yerik. Deyir, bunun arvadı ardadır. Arvadın ardadır, amma xaqlar da. O, achievement verdi buna görə. Haqqı, mənə işinə vermədi. Çünki oyun məndə də bozdur. Ha, bu. Unutmağa çalışıram deyir. Nəyi unutmağa çalışır? Göz, daha yaxşı variantlar var. Nəyi bir bilək də. Mən şəbəs durma ki, nəyi düşünmək istəyir. Əsas odur. Bizim, mən özüm qulağa çəkəm indi nə deyir. Bax, oğraş. Ha, yaxşı. Sən o sualı ver, mən də bu sualı. Oğraş. Yaxşı, günün yoxdursa, amma deyir, kimi saxtarım deyir. Qadını, hə? Mənim də qəşəng qadını var idi və pulum. Sonra nə pulum var, nə arvadım. Hə, bacım, hekayəsi buydu deməli. Nə baş verdi sənə? Oy, bilə. Qumar oynadı. Qumar, hə, qumar. Nəysə, düzgün bir şey deyilmiş qumar oynamaq. Oy, necə də təcrübləndik. Getdik. Septim, bu arada salamın cavab vermədin. Baxsan, Xbox gamepadı dəlində tutubsan PlayStation-da. Və mənə duxun var denə ki, Xbox gamepadı PlayStation 2-nə daha yaxın. Sən mi deyim sənə? Sən mi deyim sənə? Əvvəl... Çırpacam, çırpacam sən gamepadı təpənə. Qulaq az, əvvəl ancaq gözü kör deyirdim ki, Xbox zordur, PlayStation çox işlətmədən. Deyicin də hərəsin özü yer var. Hərəsin? Yox, Xbox daha zordur. Yox, hərəsin özü yeri var. Sevdim, səni kitab kimi oxuyuram. Cidden hərəsin bir yeri var. Bax, sual verə bilərəm, gözdə. Məsə, dəymədən o kabeli. Nə, vəbişdim, məşğulam. Hə, görürəm, deyir. Amma maraqlamaq istəyirdim. Bir qadını görmürsən, haradasa 30 yaşında və uşaqdan, baba o idi. Hə, qəşəkdir, hə? Təbii ki, qəşəkdir. Yoldaşımdır. Yaxşıdır, bağışda. Danışıbsan ondan, görübsən mi? Görürsən? Hə, axırı zəfə nə vaxt görürsən? Hər gün görürəm. Aha, hə, haradadır? Niyə bilmirsən, sevdiyin yoldaşın haradadır? Və siz ağılı kimizdə pardın, denə görəm haradadır. Bax, arxasındayam, ha, gördün nəsə quşladı arxasındayam. Quşluyur da az qalsın, bəs ağzını görürüm deyirəm. Qəşək. Qəşə pişiyi çıxardım otaqdan, deyəsən. Məsə, belə davam edəsəm pişiyi... Yolun o bir tərəfindədir, gəl. Dayan, çaşdım. Pişiyə baxdım bir anlıq. Vincent, bilin, gəl bura. Ədi, Vincent, sən ağzına... Şeyin adıdır. Şeyin adıdır, o... Kriminal Nikitiv var idi. Ha. Film. Orada da o... Qaranın yox, o birinin adı. Nigger deyəcəkdim az qalsın. Oy, bağışlayın.
Qaranlıq. Qınıyıram, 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 şiddətli şəkildə qınıyıram. Leo burdayam. O birinin adı Vincent idi. Vəbşə, ona görə bu Vincent adına bu şey var. Bə, polis gəldi. Getdi oradan. O, znak verdi bizə. Polislər. Koplar, koplar nə bilir? Koplar, koplar nə adala? Ay, az qala itlər deyirdim. Bəsdir, nə ola, banlatdırasa. Qınıyıram, qınıyıram şiddətli şəkildə. Twitch moduna getmişəm. Sizə birinci dənə sual versək olur. Təbii ki, olar, pasla biraz məşğulam. Hə, sizin yoldaşınız türmədən qalsın. Mənə mem deməyin. Və bilmirəm hardadır. Mem deyilsin, nəsən, sörsən amıq. Yox da, nə, yəni, mem demə də. Nə? Prosto mem demə də, nə? Şey yadı başlıyor, mem. It's mem. Yanında var. Trans GameStop'da. It's mem. Ay, bilə. Tapsam videonu qoyarsan da. Banlatdırasın, mənim kanalımı sənə. Ənə bank yer. Memdir bir dənə. YouTube'da gəzir o video. Allah, burnun nə yeşədi, Allah. Yadımdan çıxmışdı. Yer qazmaq, yer qazmaq olar burnunla. Ha, Assassin's Creed. Tərcümə elə də amıq. Təbii ki, təbii ki, derim də. Hə, mən də yaxşıyam. Alex, gör kim gəldi. Alex. Brat, burnu balaca deyə, brat. Şübhələn. Ay. Brat, burnu balacadır. Məyus oldu sırası. Mahmet istəyir burada. Narahatam Leo. Biraz üzgündü. İyi, mən pas kimi gəldim, göbələ kimi. Xəbəri oldu. Hə, deyir, qazetdə gördü. Oh, shit. Hər şey yaxşıdır, əzizim. Gəl bura. Bu kimdir? Bu da həmin adı. Hə, bu adı Vincentdir. Hey. Linda. İfsə. Linda, sənə danışmalıyım. Amma birinci Alex-in danışmalısın. Təbii ki. Bax, deyim sənə, danışacaq ondan sonra qızla danışa bilməyəcək, qaçıb gedəcəklər. You sure? Bir şey başladı erməni dilində danışmağa yenə, ay belə. arada random şəkildə, gündə 5 dəfə... O, Drogic oynasan, gör hələ. Hələ, ona gəlmişəm. Arada, o, şotlandı. Uşaq gələt edir, mən də səni oynamaq istəyəm. Hoppa, qəşür. Əbə, nə bilmişdini, qaqan. Gözə görürüm, aha. Qaqan bir sən ağarır. Davay, davay, davay. Qaqan dağılır. Da yer yox idi. 100 xal, oy bilə. Gözü görür, mən nə qaracam indi, gözü görək. Görə PlayStation yaxşıdır, Xbox. Hə, PlayStation yoxsa Xbox deyirdin. Bax, PC oyunlarını oynamaq üçün, PC oyunlarını oynamaq üçün, mənə elə gəlir ki, şey odur. Allah, 150, 300 verir. Biraz sual verin, mən 3-sünü attım, eyni yerə 100 verdi mənə. Sənə niyə 150 verdi ki? Yox, sən qozluqsan, sən biraz qırağa gedin. Nəsə, kümək lazımdır. Xıyarsansan, qırağa verəndə xal verməlidir, nə? Hə, nəysə, Xbox pultları ona görə yaxşıdır ki, PC-də, yəni Microsoft poxudur deyə, PC-də oynamaq rahatdır. O baxır hansı oyunlarda, məsələ ondadır ki, elə oynamasın, Stray-də PlayStation düymələri var. Və yaxud Microsoft-un şeydir deyə, Microsoft deyilirdi, bütçənin çoxusunu sağlayırdı. Ona görə də burada ancaq Microsoft düymələrdir. Okey, yəni belə, vopşam, eləmirəmsə, Microsoft dəstək eləyirdi bu oyuna. DualSense 5 çox zor söhbə, 5 də DualSense. 5 gedir, hə, səhv salınım mələm ki. Yox, ancaq DualSense, prosto DualSense. Prosto DualSense. DualShock 4-dür, hə. Bu Sense-dir ucaq. Hə, DualSense, DualSense çox möhtəşəm bir şeydir, həqiqətən. Sözsüz, amma belə deyim də, PlayStation-da ancaq DualSense-dan oynayıram, kompüterdə də ancaq Xbox pultundan. Təbii ki, PlayStation DualSense-dan oynayasın, amma. Yox da, yəni onu onda saxlamışam, bunu buna saxlamışam. Yəni, götürüm PlayStation pultunu qoşum. Sağ, belə deyim, o oyunlarda hansındakı vibrasiyanı da verə bilər, daha konkret olaraq, vabişə babatdır. Bəzi oyunlar vozluqdur. Bəzi oyunlarda, məsəl üçün, Stray-də birinci mən yoxladım. Birinci dəfə, nə tərsə, bu bilmiyorum, nə tərsə qoşdum. Bir tərsə, patch düzəməli işləmək prosesi. Amma bir dəfə düzəməli qoşdum, baxıram, aha, Stray-də DualSense-in bütün feature-ları işləyir də belə. Nə biləm, o trigger-lər biraz, belə, belə, o iz-bu iz. Baxıram, belə, zor. Amma
Müddət keçir, nə bilim, nəsə paçda mı nəsə olur, yoxsa qoşuram kabellə, yox bluetoothla, sonra təzədən keçirəm öbürsünə. Baxıram, adi vibrasiyadır, yəni DualSense-in öz haptiki işləmir. Və bilmədim necə eləyim ki, bu normal işləsin həmişə. Yəni, prosto... Aç oğlunla danış, DualSense haqqında danışır burada. Hə, doğrudan. Qoy mənə gəlim, qoy mənə gəlim, qoy mənə gəlim. Gəl, pas həyatıma. Gəlin, mən sənin uşağından danışım da. Tak. Mak pəncərəyə bax, Mak. Abad günüydü, hala pəncərəyə bax. Mak pəncərəyə bax. İstidi bura. Gözləyirəm Mak'dan uşağından. Uşağı danışmaqdansa gelirəm, göyə. Explore eləm. Poxa oxşuyursan orda. Gör, bu nə deyir, nə kömək istəyir? Aa, kömək elədim arvadına. Mən ne demə. Arvadına kömək elədim. Lap yaxşı, hal olsun. Sağ ol deyim, nə deyim ama. Bu nədir? Eləmədim uşağın saqqallarını var. Aa, yox, vaxtında eləmədim. Hə, Alex. Nifrət eləyirəm timing oyunlarına. Ay, bir buna bağışaq görürəm, oynadan qaçır. Nerede tut lan? What the fuck? Bura tutmuram da, kaçsın. Uşağı tut, uşağı tut, uşağı tut. Kaçtı. Arvadına kömək eləyirəm. Get özün tut. Vincent deyir, Vincent. Allah voz 90'dan mı bazı? İndi. Axır. Aha, oyun attı mənə. Oyun attı səni? Hə, şey, achievement gəldi deyə şey elədi. Ha, bir dəqiqə gözü onu fix edeyim də. Barat, belə deyim də, Xbox'un pultunun xüsusi bir şeyi yoxdur. Məsələn, haptika falan, trigger, haptik trigger, həm adaptiv triggerlər, zırt pırt, bu poxlar yoxdur. Amma yərəsin, əldə daha rahatdır mənə elə gəlir. Yəni, sən ətər, Xbox'u, sən öyle Xbox'u saatlarla tutum əlimdə, yəni yorulmuram da. Amma, get, da get, yaxşı, da get, get, get. PlayStation'da biraz nəsə var. Gedəmirəm də, sənin poxundur deyə, get özün uşağını şeylə. Onu demirəm, ay bozduq, get, yəni ki, get işinlə məşğul oldu, Xbox yaxşıdır, hə? Ay kişi, deyirəm, ax, hərəsin öz yeri var. Sıfırıl da. Mən o, PlayStation 2-dən bəri PlayStation'ım olmayıb, başa düşsən, PlayStation... Konsolçu deyiləm, amma. Xıbox, xıbox, xıbox qəşəkdir. Xıbox. Xıbox. Amma bir şey deyim sənə, Xbox almaram heç vaxt. Ax, niyə belə şeydir? Təbii ki, Xbox'un mənası yoxdur. Ay, sağ ol. Razıyam onu. Şeydir, naz eləyir mənə. Gəlim, kömək eləyim. Gə, çırpaq da bunu, türmədək kimi. Bu nədir belə? Nə deyir bu görə? Balta ilə ağac doğrayacaq. Oo, sənin bəs znakın qırıldı. Aşağı gəlif, niyə mən kömək eləmirsən bunu cəldək? Yox, bana bak, sen... buradaki xarizdeki uşaqlar atam qatildi. Haa. Küsür gedir. Mən də deməyəcəm, əsən sonra saxladım. Brat, Allah hamıya çərini görmək nəsib eləsin, brat. Burada bir dənə çəkiş zad olmalıdır. Çəkiş gəl bura. Ali, Hammer deyəndə həmişə sən edin, Maçir. O regular show'da var idi, bir dənə bölüm, Boss Hammer. Ona qarşı dalaşırdılar, oy bileyin. Ölürdüm də o seriyadan ötürü. Yanındadır. Aha, sən... Mavi rəkdə xiyar bir dənə. O, Alex aşağı düşür, görməsə. Alex düşdü, aha, qaçır. Yoxsa... Deyəcəndə, ata... Vilkov rəs... Vilkov qlasını ömrəm varasın. Görmüşsən, bota suallar verirlər, bot nə cavab verir? Görmüşəm. Nə oldu, bunlar... Küsmüşdür, şaxmaz idi. Ay, şey düzəltdim. Çox istəyirəm sənə, bəbəş. Sənə çox istəyirəm, hə, lap yaxşı. Getdik. Allah, dədə sitirmədən qaçıb basketbol oynamaq istəyirsən. Hə, amıq, dənən oynayacam. Qoy, prosa bir-iki dənə adam öldürüm, gəlin. Oynamaq istəyirsən, deyil. Təbii ki, yəqin ki, əyləncəli olacaq, amma getməliyik. Tərcümə elə Vincent-ı da xiyar. Hə, yaxşı, bir dənə oyun. Məni dayacam. Az qalırdı getsinə, vaxtlar azdı, amma dedilər, yaxşı bir oyun. İyi oynayan vaxtı polis. Burada basketbol yaşayıq, bəbəşi çırp hocam. Hazırsınız, uşaqlar. Hə, hazırıq. Bələ, ciddi-ciddi basketbol oynayırıq. Gəl, gəl, gət bura. Ola, ver bura topu. Nağardım, ala. Pas, pas, ala hə. Uşağın əlini alacaq. Mən X-ü bastım. Ay da, bu o X-dir. Ona uşaq.
Ne vardı mala eller. Slam dunk. Slam dunk eləyəcəm gözlə. Slam dunk eləmək istəyirəm. Ah, top. Pas ver. Ay şax pas ver. Ay şax pas ver. Ay pas ver. Ah, pas elədim sənə amıq. Balacamıq. Ver bura, ver bura, ver bura. Slam dunk bura. Slam dunk. Ala uşaqla oynamalıyıq. Uşağın əlindən almışıq topu. Ver bura topu. 2 dənə yekə kişi oynayır. Top anı. Slam dunk eləyəcəm. Top anı. Top anı. Hala, hala, hala. Michael Jordan, Michael Jordan. Şaha ver topu. Slam dunk. Əl şaha ver. Abdul Jabbarım deyir. Gözlə, şaha verməkdir. Ay, yox. Şaha pas atasıydım. Gələtdir. Ay, şah pas ver. Səzə, help party. Ay, gözlə deyəcəm, mən kömək eləməliyəm. Oğluna mən kömək. Atası kömək eləməlidir. Sən pox yiyirsən, mənəm atası. What the fuck? Xiyar, mən kömək eləyəcəyirəm. Yeah, you should become a pro. Aa, deyir, yaxşısan, ya pro oyuncu olmalısan. Çünki qara deyil. Ay, da bəsdir, dəmə. Bir dənə video var, görmüsən, aşbaz hər saniyədə rasist stereotiplər eləyir. Gördür mən atarsan. Atarım sən. Deyəsən barışdır. But I need to get going soon. Yeah, I know. Amma getməliyəm, hə bilirəm deyir. Xoşbəxtəm ki, o görəm gülümsür. Hə, mən də hə. Getdik, nəysə. Aww, look at this shit. Sən elə uşağı kim elə? Brat, uşağı yaşlı dayda ilə tək qoymaq nə dərəcə düzgün söhbətdir? Öz sürmədən çıxmış. Allah buna bax, hadi. Tontun qaldı. Əllərə bax. Əllərə bax. Temptation, zorla saxlayıram əzməyə, brat. Kəs qutar, brat. İndi fikir verdim, bu arada. Oyuncu şeyə oxşur. Sən Vincent, Heisenberg. Aha, mən sənin oğlunu oynayıram. Cidda Heisenberg. Mən? Hə, bax, Vincent. Ə, köpək uşağı! Cündür balası, top elə atırlar, hə? Ə, duxum var, mənim oğluma nə vaxt səlisiz deyərsən, hə? Cündür balası zat deyirsən aşağı. Vermirəm topu bilət, özüm oynayıram. Babaz duxum, oynayıram. Hə, poxunayım. Nəsə bir fikrim var, deyir. Mən bunu tapmalıyam və əminəm ki, harbi gizlənir. Hə, Stroke-də işləyir, center-də. Lap yaxşı, aha. Mən lazımdır ki, sən hazır olasan, bu ölkəni tərk edirəm. Narahat olma, mənim işləyir. Əmin ol ki, qayıdasın. Qayıd, sağlam qayıd, yoxsa öpüşünü alacaq. Dalvı dağıdacam. Hə, o həmin o pistolet əldə səndədir. Hə, məndədir. Nə qəşə arvadı verir? Pistolet səndədir. Hə, məndə pistolet nədir? Hansını deyirsən zaten? Hə, uşaq sən deyir, avtomat görsən. Qluşitəli zatdan o vaq. Ay, o, qluşit deyə proses şeyi yekədir Türkün məsələn, dəmiri. Lüləyi. Lüləyi. Allah harasına gizlətdi onu. Səni sevirəm, aaa. Mən də səni sevirəm, de get. Gördün, nədən attım? Aa, gördüysən zor idi, mən deyəcəm. Sən əsib pro sana, ya. Elə fikir əksən. Əmin, sən elə düşünürsən. Davay, hala olsun, bəbək. Qulaq əsə, mən indi getməliyəm. Dəqiq. Hə, sən deyir, mama qayğısına qal. Deyib, bir də oynayaq. Gəl, mən şuan tərcüm edeyim. Söz verəm. Gəl, mən şuan tərcüm edeyim, bir də Vincent-i. Sən arvatla şey. Uşaq da qutarır. Yaxşı bəbək, get mamanın yanına. Okey. Arva da baxıb, bu nədir? Məllimə məxsəlib. Uşaqla arvadın sifəti elə bil götürüblər, copy-past eləyiblər də sifətləri. Burası saçları fərqliydi. Oyda, Spider-Man lokasiyasını oxşadı. Eləcə Spider-Man olmaq istəyirəm, indi. Lokasiya, lokasiya. Lokasiya de popi. Ayda eləmədən zorla, gördünüz, axtırdım, axırda zorla saxladım. Nəsə, hə, nəysə, ha, aha, dasta, ha. Aha, aha. Hə, deyir, adamın ünvanını verməsən olacaq, rəyə, hə, verəcək, deyir. Hə, deyir, verəcək, nə adam. Ey, where if you going? Ayda, tfu, hara geçsən? İçəri girmə. Deyirə bilsən, kofi yerdir bura. İçəri girənməsini elə bilə, xiyar.
Tak, Ninja, Joseph Vincent, gələt nələ Vincent. Gəl bu dəfə mənim yoluma. Yaxş, yaxş. Oh, bu niyə? Bir dəqiq, vaxtımız yoxdur. Hey, polisi zəng edirəm. Nə arası? Mən nəkdim mənim. Adın nədir? Niyə sən adım? Adın nədir? Mənim adım Larry. Yaxşı Larry. İndi belə bir şey edəcək. Mənim dostum və mən gedim sənin bossunla danışacaq. Ondan sonra onun hər bir sümüyünü qırıb sənin yanına gələcəm. Bir şey, tərcümə elə, kömək elə, tez danışır oğraş. Septim. Ha, ciddisiz? Məzərənin oxşuram. Ha, mən də o adama zəhləm gedir. Taxşı şad, xoş gəlmişsiniz. Gedin. Oğraş elə tez danışdı, tərcümə eləmədim. Ha, sağ ol. Ha, bu tərəfdə deyir, soruş da orada. Harada. Tərcümə elə də namıq. Dedim axı, çatdıramadım. Amma özünü tərcümə elə. Eləyənmədim də, çatdıramadım. Gəl belə eləyək. Oyunçularımız tək-tək danışanda kimlənsə. Qarşı tərəf şeyi götürsün. Köməkçi. Ok, amma söhbət ondadır ki, mən burası qarıxdım. Mənim oyuncum tez danışdı. Onu qarıxdım. Hə, babışım, sözüm canı nədir? Səndə subtitrin hansı halətə girim gəldim ingilis dilində. Vay da, o pisdə bax. Türkcə qoysaydın heç olmasa birlər. Niyə mənə mənə rahatdır. Türkcə yox idi, ayrım. Ha, yox idi. Yoxdur, yox. Olanda türk dilində qoydum. Şeyə görə evozluq ki izləyicilər görə bilsin. Yo, bilirəm, amma yoxdur da. Gördün, mənim seçimim daha yaxşı idi. Əslində heç bir fərqi yox idi, amma. Qurşaq nə idi Azərbaycan dilində? Təhdid etmək. Təhdid etmək daha yaxşı. Təhdid. Təhdid edin, daha mı? Yəqin ki, hə. Dava getdik. Mən niyə belə yavaş-yavaş gedirəm, gəl. Bu nə böyük yerim ki, ya. Nə bir şey strolkada? Kristal 5 dikilir. Cidden yaxşı yürəyə belə. 10 il sonra xırdalan. Belə dar və belə uzun binalar ancaq kristaldır. 10 deyirəm də 10 il sonra xırdalan. Ona bax. Vış qazadı. Tak. Hey. Over. Kimsə cavab versin. Hey, sənin bossuna axtarım. Mən də axtarım. Amma bu zibil işləmir. Ha, nə deyir? Kömək eləyim. Belim ağrıyır deyir. Hə, nə deyirsən? Çıxmalıyam deyir sırazı. Şikast oldu. Bir də yaxlayacağım. Ayaqlarınla deyir. Dizlərinlə qaldır. Belinlə yox. Həll də işləm. Tu izləz, məndən gələn xeyrə. Amıxa var, deyir. O, anam röslün. Dizlərinlə qaldır. Hey. Yoxlamaq istəyən? Aa, Septim, mən burada qol güləşdirirəm. Gəl bura, gəl bura güləşdirək. Dan, hansı nə isə tez-tez basmalıyıq? Bilmiyorum. 3, 2, 1. Sən nə tər elədin onu? Qəşəng. Qəşəng, qəşəng, qəşəng. İtalyan gücü. Gəl əl, burnunun gücü, gəl əl Bruni. O, girmək. Ey, nə düşünürsən orada, gəl bura. Buradayım da, namıq girmişəm içərdəyəm. Mən demirəm, tərcümə eləm, xiyar. Onu deyir də. Ha. Bu nədir belə? Bu nə zibildir? Dərin pox, izah eləyə bilərsən bunu. Eləyirsən, eləməsən? Gözlə. Nini, məzələnir. Səfanlaşdırma, sən amıqsan. Həmən adamdır deyir, görsən onu. So, gedə və, sən attım işdən. Ay, bilə. Aha, quick time eventlər. Ay, bilə. Quick time eventlər və qaça-qaça özlə. Ay, bilə. Ay, bilə, zəhləm gedir buna. Ay, mən amma. Ay, da keçmək istəyirsən səhər olunu. Mən də vozluq ancaq liftlərəmə bax. Burad, sən də vaxtın gələcəkdə, nə? Bunlar inanmıram ki, belə. Lift, tez ol. Aha. Pox oldum, Burad. Yarı bülün. Nə oldu, nə varır bu? Aa, düz qabağıma. Amıxa bax. Ay, bilə, mən yıxılıram. Ayb, yox, yaxşı olar.
Brat döz, brat. Tez ol, vozluq. Ay yox, heç lazım döysəm. Mən deyiləm, mənlik bir şey yoxdur, yəni. Aha, aha, tapdım, tapdım səni, tapdım səni, tapdım, tapdım. Gəl buraya. Yazıq nimələr. Qaç da qaç, ay italyan. Ay. Aha. Aha. Aha, aha, aha. Bura çatıram. Bax, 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 jö isi vurur bura, gözlə. Oy bile. A bu nağar re, pota deyil elə bil. Ay süpürün oradan. Yenə lift. Nəsə gözləyirəm səni elə bil. Bəs mən niyə aşağıda loq kimi qaldım? Iron ha. Ha, onun liftin üstündə idim. Yox, indi tutsam. Hara getdi? Hara getdi? Uzağa gedənməz. Mən öldürəcəm. Sakitləş, sakitləş. Ehtiyac yoxdur ona. Yaxşı. Niyə? Gəl birinci onu tapaq sonra. Fokusdan axı birinci tapmağa. Nə tərdəyəsən, gedəm. Kayfla. Explore eləyə. Collectibles-ları yığa. Varsa da yəni. Aha. Süpürlər. Bura təhlil. Qorxuram yüksəkliklərdən. Aha. Keçdik. Portal 2-nin şeylərini oxşayır o dəmir pilləkənləri. Eləsən də oxşat da bir-birinə. Portal, Spider-Man. Anlarım da indi. Mənim beynim şey axtarır. Şey axtarır, hə. Priyatnı emosiyalar axtarır. Gəl tərəfə baxaq deyir. Yəqin ki, haradasa gizlənir. Məncə tualetin içindədir. Hey! Ha, oy, oy, bağışla, bağışla. Derzan etdi. Gəl bura, burada olacaq da olsa xeyr. Burada başqa konteyner var, gəl baxaq. Konteynerə baxıram. Ay, səptim, gəl buraya, birdən öldürür məni, xiyar öldürür məni. Gəl bura tez. Haradasan? Ha, gördüm. Gəldim, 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 gəldim. Jogginglə, yavaş-yavaş qaçmaqla gəldim, gözlə. Bax, bax niyə yanımda döldün? Bax, bir, iki, üç. Ay, onsuz da yanında olsa belə yenə də bir pox yeməyəcək. Ay, yox, məni şey yeməzdi. Bu pox şey kusoku nə bilmən. Pox kusoku. Bir parça pox. O kranı işdirək, gəl, yaxşıdır. Davay, kran məndə, sən də şey. Davay. Aha, sən yaxşı ok. Oy, bilə. Saldın amıq, başıma salma bircə. Ha, ha, aşağı, lap aşağı, lap aşağı, lap. Sal, sal, all the way deyir, Murat. Hədə? Aşağıdır, all the way deyir. Deyil. Hapsi o indi. Dün-dürün-dün, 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 dün-dürün-dün-dün. Süpür elə vay. Görsən onu deyir. Bilmirəm, hara gedib. Görmürəm, hara gedib. Axtar, axtar, tapasın. Oy, axtar, istəyən tapar, ay, bilə. Al, bu bir. Of. Ay, görmürəm, nə qarısın. Yumruq qoydum. Qaçır. Nəyə məliyəm indi? Heç nə, yəni, balet eləməlisən. Yox, qaçmalıyam, hara bilmirəm. A, oy da hoppamaq olurmuş. Bilsən nə olacaq? A düyməsi yox idi, deyə bilmirdim hoppamaq olur orada. Sən tərəfə fırlayacam, sən gev orada tullanasın. Burada nə qəşəkdir. Oy, blin, burdan görürəm səni, mən kameramı bax. Valiya, dayanma, dayanma. Oy, blə, nənə, baxım özümə. Jük dağırdı. O, epikdir amma deyim sənə. Aha, sən mənim kameramı, o, mənim görüşündən bax. Oy, blin. Taftım deyir o. Uf. Mən də gedirəm. Lox. Bir saniyə gecikdim amıq. Vincent, tələs. Vincent, davay. Mən nağarım, yavaş gedirəm da. Sən döy ona kimi. Ə, sol özün sən. Vincent, kömək. Vincent, ölürəm. Ədə, cəhənnəmə öldənə nəğarım. Ədə, dostundan vozduq. Rahat yoxdur sürət, maksimum budur. Uff, yox, qəşək döyür. Ha, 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 gözlə. Döydü səni, zəif. Ha, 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 çırpacam səni, gözlə, ozluq.
Gel de. Vur da. Buna bak. Ne? Ben de başa düşebilmedim ona. O beni niye tuttu ki? Ben de işini tutmadım. Neyse. Xiyarı tutanmadık bir tane. Bir tane combul xiyarı tutanmadık. Allah bu ne? Tekstli oldu. Sen öl. Gel buraya, gel buraya. Gel, gel. Kaçanmaz. Here we go again. Aha. Hara diyetsen ha, hara diyetsen ha. Allah'ını çekelim. Allah ne baş verir Allah. Huh, that was epic man, that was epic. Kaşan gidi ha, söz söz. Aklımız biraz gülmeli oldun ya sen. Yine de fikir verdim, ben tutmuşam kat sahnede ama sen gösterdi. O yüzden kat sahnede gösterir ki sen gördün. Tercüme ele. Ay bağışla. Cehennem olsun demeyeceğim. Bir pak da demeyeceğim. Okay. Diğer Harvey'nin yerini denen diğer cehennem abi pak demeyeceğim. Aa buna bak. O bu nedir? O gör bu nedir? Silah. Göz pepişine sokacağım. Hele ki bırak o. Hey Vincent. Sen bilmirəm ama ben burada öyle şeyler görürüm ki hansı ki bu dilini çeleyebilir, dolayabilir. Bəzi variantlarım var. Hem hem de. Hem de. Görün niye bilerek ki bu danıştım. Lampa, gözde ala bunun 5. nöqtəsi. Oh, danış bilin. Danış bilin. Harada da? Yo yo, blowtorch, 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 blowtorch. Blowtorch bir səndə nədir? Başına gələcək. Qaz lampası. Bir də mən nə dedim ola eşitdim bunu. Qonşular gəlib belə mən sırpışam. Qonşular gəlib. Ay, qaç lan ha. Get, cancel elə. Hə. Harada da harbi. Ay, qorxutmam. Gömsən lampa ilə. Avtofa ilə gəlmişəm. Bilirsən belə, hanı? Get nə pop xeyirsən yeyim. Gözlə, onun təsərrüfatını yandıraq qoy. Uf. Yaxşıdır? Davay, danışmağa başla. Danış, davay. Bir pasta yeməyəcəm səninlə bunu burdan. Ha, bu nədən qorxur? Silah hanı silah verir. Yox, silah eləmə. O, wallet, wallet, wallet. Lampa, lampa nə edəcək? Aa, burada faydalı məlumat ola bilər, gözlə. Gözə, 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 gözə. Ayağını şut elədim bunun, gözlə. Bu dəfə danışasın. Uf. Ha, gözlədən ha. Uf. Uf. Hava nə zordu, mənzərə nə zordu. Danışanmaram, əgər məni döyürsüz xiyar yanı. Gözlə də, gözlə, gözlə. Yaxşı kaşlokum var ha, deyir. Qəşək uşaqlarım var, ailəmi burax mənim, deyir. Bax, sənə aiddir, ham, bura aid. Onlara bir poxta yenməsin. Onda danışmağa başla. Yaxşı, gördün uşaq söhbəti? Mən çox şeir yandan sonra oldum. Yaxşı deyir, utduz, utduz. Deyəcəm ki, sən nə istəyirsin. Hə, davay, danışmağa başla. Yaxşı, yaxşı, sakitək, sakitək. Haradasa Meksikada. Bilmirəm harada, dəqiq olaraq, amma Meksikadadır. Böyük bir evi var. Bu həqiqətdir, and içirəm. Tərcümə elə damıq. Yer oradadır da. Hə, oradadır, amma demək ki, mən demişəm. Yaxşı, yaxşı, sakitək. Getdik. Hey, bəylər, hara geçsiniz? Bıraxmayın məni burada. Dəlisiz, yaxşında bıraxın məni. Təhlükə, konstruksiya sahəsi uzaq tutur. Moment var, deyir. Oh, what is this? It's a gun. O, bir mimi oldu, onu sənə atmalıyam. Hə, bu daha iki silahlarımdır, lazım olacaq bizə. O, düzdür. Nə ağarsan? Sən də nə yirəm? Gözlə kənara dur. Çöp çöp. Ona da Allah məftillə açır. Veşil kadı nədir? Hər nədirsə onu açdı. Haa buyur deyir. Haa qəşə qəşə. Get dox gəl Vincent. Heisenberg. Bizim Meksikaya aparacaq bir əlaqəm var, kontaktım. That's good. Tərzümə elə damıq. Əla deyir və... Silahlar almağa pul tapa biləcəyimiz yer var. Tapa biləcəyimiz yer var. Brat, bank soymaqla risk edə bilmərik. Daha çox yer var, nəinki bank. Məsələn. Daha yaxşı, asan yollar var deyir. Hədi, hər nəyisə də? Lotariya satmaq. Amıq. Yox, yox, deyəcəkdir nə amma deyəmərəm. Əgər bunu kəsəsənsə deyirəm. Deyən, təxmin edin, 1 saada 30 manat. Yox, yox, yox. Onda yox, onda demə. Gəl, mən dediyim daha yaxşı idi.
Mən dediyim şəkilləri satmaqdır. Nə nə şəkil? OnlyFans. Yox, yox, yox. Ayda, yox. Yox. Yox, qınıyıram, qınıyıram. Qınıyıram, bilirəm nə deyəsən. Yox. Yox, az yaşlı şəkillər. Tərcümə eləməlik ki, nəysə batdı da tərcümə. Ha, sürətli yolla eləyəcək. Zapravka soymağa gəlmiş ya. Aha. Оружие у Винсента. Gəl məndə olsun sabah. Bro, yox, Vincent-a silah güvənmək istəmirəm. Tam əksinə. Yəni deyim əslində düzdür. Burada sənə güvənmərik. Mən daha soyuqqanlıyam. Sən gördün bir də burnun sprillə. Burnun qaşını soxursan silahı zadı ora bura. Sən bir indi xiyar kimi abman çəlmək istirdin. Mən də uğraşı tələdim, düz oldu elə. Xiyar istixyar. Sənə qalsa silahı kişinin götünə soxacaqdı. Lazımdır sənə, yox. Lazımdır elə. Sonra ay doğrudan şey kriminal inkitivo oldu şey. Yaxşı kop, pis kop. O yox yox Pal- orada. Bu dediyi kriminal inkitivo ne? Pulp Fiction'dır. Pulp Fiction'dır. Pulp Fiction deyirəm. Orada da yadındadırsa belə səhnə var idi. Şey soyurdular. Neysən? Ne oxşuyor? Benzin lazımdır. Sənə məsləhət. Hə? Nə, məsələ. Öz yaxşılığın üçün. Süpür buradan. Nə deyirsən, nə də, nə mənada? Sonra sən ol deyərsən. Amma bax sənin üçün deyirəm. Süpür burdan. Davay, davay. Okey. Okay. Yaxşı, getdim. Nə qəşəng. Allah Allah olsun. Bax belə, bax belə. Əslində bu oğraşdı, gərək deməzdik. Gərək qalardı, döyüb çırpardıq. Dayan, brat, burada qəşəng. Ə, pişik, get, dənə mikrofona niyə sürtsən özünü? Əz, nədir? Nice. Ay gözlə qoy bir nə yemək verim əkidə. Bu yeməyə. Po bilə quyruğunu soxdu ağzıma. Hey. Gözlə bir hangi soruşursan? Ay gözlə bir. Qoy buna yemək verim gəl. Elə bir qorxursan verəsən. Gözlə, gözlə. Yaxşıyam. Ha, sadəcə əl çək məndən. Tak, bu uşaq nəsə xoşuma gəlmir. Məndə bu, məncə bu da soymaq istəyir. Sən pauza qoysan xiyar. Vozduq bilin. Ay, septem. Çox əsnədiyim üçün bağışlayın. Yatmaq istəyirdim, septem yatdığım yerdə oyatdı məni, oyuna çağırdı. Oğraş yatmağa da icazə vermir, indi süpürülü fardısa. Sən mənə eşitmirsən bayaqda, ha? Yox. Deyirəm, dayan axı, gedirəm 2 dəqiqə. Ay binə, hara getdin bə? Bayaqdan sən səsləndirirsən, deyirəm dayan, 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 dayan. Hara getdin amıq? Ay pişiyə yemək verməyə demədin mi ki, pişiyi məldir, qoymur oturmağa? Hə, eşitmədim, eşitmədim. Sən olmayan kimi sənə söylədim, qəşətçi izləyicilər qulağı sırır sənə söyləməyəmə. Tüh sənə, kəsəcəm onsuz da oranı, pox yiyirsən. Kəsmə, qəşətdir. Pox yiyirsən. Hey, negr, oy, bağışlı. Hə, burada çox adam var. Hə, nədir ki? Süpür burdan. Götünü buradan yığışdır. Niyə? Problemi nədir? Qaqaşa dedi. O, dedim gözlə. Sənə deyim, dedim də, yəni süpürür. Dedi, okey. O birisi xiyara dedim, deyirəm qorxmuş kimi görünürsən. Dedi, yox, yox, yaxşı da hər şey. Məncə bu da soymaq planı var. Nədə? Dedən, yaxşı, yaxşısan. Yaxşısan. Nə şeydir bu? Hə, niyə soruşursan? Brat, mağazanı soymağa çalışırıq, get də yəni. Görsən, görsən. Okey. Düşün, bu, nəsə bir pox var bu uşaqda, bax, sadə deyirəm, nəsə bir pox var bu uşaqda. Olar bunu bu axırda, mən də öldürmək istəyəm. Nəsə bu? Sayır, burad keks sayır. Gözü, ay gözü, bu pivə. Of, içim. Burad soyuruq, içim da. Qoy birini də mən içim. Ay da mənim dürəyim istədi, bunu gedək içək də səhvlə, nə olar? Yaxşı. Ciddiyəm, gedək bir qarajdan götürək içək bundan sonra. Nə olay, sən evə qaydandan sonra. Xoçuş bu qarajı. Əslində indi bitirsək tez birə çıxa ay, bilərəm, gedə bilərəm. Olar. Bir an qarajdan içərik. Gəl Robert-ni eləyək, başladaq yoxsa başlamaq? Gedək Robert-ni eləyək. Yaxşı, davay. Bu xiyar qaldı. Nə özü bilər. Qoy qalsın, hə, özü bilər. Mən başlayıram. Mən başlayıram. Kimə lazımdır əzizim? Yox, sadəcə baxıram. Hə, bax gör. Mənə niyə baxırsan belə? Qəşəksən. Var əzizdə. Qəşək gördünsən. You don't look too bad yourself. Çox sağ ol. Amma heyif ki mən yoldaşım var.
Sən itirdin. Sən itirdin. Ne her şey eyni vaxtda eləmək olmurdu heyf. Mən sizə gəldim. Mən sizə gəldim davay pullarını tök. Riz qoda mənim. Start Robert. Hələ başlat. Başlat. Mən elə gəlir ki bir dənə sələməliyi başqa. Bəlkə arada toksat söndürmək olur. Məncə bu xiyar qovmalıydı. Yox, yox, dayan. Yox, mən elə gəlir ki bəlkə aradasa çöldə zatda bax gör kabel zat yoxdur. Yox, yox. Interaction yerdə qalmıyıbdı, isə. Al vur geçsin. Ha, yaxşı deyilsin, isə. Biraz sakız götürmək olur, isə. Götürdüm də, sakız dağıtda deyil, tüpürür. Mən də tüpürdüm. Kömür bilərəm, isə. Hey, xanım. Böyle silahı istifadə eləmək istəmirəm, ona görə pulları tök də. Vaxtını itirirsən, burada heç demək olar ki, pul yoxdur. Qoy onda mən... Şik, get dənə buradan, aç onu xarşı. Al, buyur. Eş, yemək götür gedək. Orada safe var arxada, düzdür. Yo, orada yoxdur, hə var. Əllər yuxarı xanım. Hamı sakitdir. Eş kimi, şişmə zərər vermək istəmirəm. Ged orada safe var, ged onu yoxla. Bax, amıq, öldürərəm ha səni. Onu vur öldür də sən müştürüm. Sən də. Abla, tutlar mı? Tez ol, gel kümə elə. Vur, öldürmə hələ ki. Elə post verə, şop. Ay, tez ol, arxaya ged, o qadın. Mən nə qayrım? Qadını şeylə, qadın yoxsa şeylə yer birdən. Polis çağırır. Alıp. Aha, ver görüm o silahı mənə. Brat, iki tapancamız var indi. Yaxşı vaxtında şeylə. İki tapancamız var. Safe bağlıdır, kombinasiya lazımdır. Uşaq getdi, qaçdı cındır. Ay, bilə polis çağırır ya birdən. Kodum, kombinasiya nədir? Mən bilmirəm onu. Aha, bas bağım az. You don't have it. Ağıllı görsənsən, ağıllı görsənsən. Hə, mən deməliyəm, mən deyirəm. Bax, ağıllı adam oxşusən. Kombinasiyanı vermənə çıxan. Biz bunu tutmalıydıq. Hə, tutmalı deyilik, pox yiyir. 1, 3, 7, hə, get dən, hə, 1, 3, 7. Hə, onsuz hər halda polis çağıracaq. Mən sizə get mikrofon qabağından. Get, mən sizə yeməyini verdim də, Pabratski get də, 1, 3, 7. Nətər eləyir, amıq gözlə görün, bax. Fırla, a, belə. 1 3 7 Oy bəllə. Oğra siqnalizasiya alıb. Pizzə, pampersi götür qaçdıq. Məncə get burdan. Pulu götürdüm, getdik. Ay dedim, bax dedim sənə. Həmən nağarım qaçdı, getdi də. Tez maşına cum. Cumdum. Silahlıdılar. Cındır balası cındır, gəl. Son dedim də bəllə. Əbət, nağarım qaçdı vurub öldürməli idi. Oha, batdı. Ay, dinlər. Ola bilər, həqiqətən də mən onu qarşılaya bilərdim. Qarşısını kəsə bilərdim. Boş ver. Qaçdı qaçdıq burdan. Olan polis oldu. Dispatcher, məndə 10-50 Johnson. Nəysə. Aşım, təqib eləmək. Aşım, tutdular biz az qalsın. Nərdə? Amma gəlmədilər. Hə, problem yox. Amma əmin ol ki, tavar yaxşı tavar gələcək. Mallar. Mal. Hə, vəsə, əla, getdik. Davay, gör. Öpdüm səni, mumay mumay. Bir şeyə bax. Hə, silahlar bizdə. Ona güvənirsən. Güvənirəm. Bəsdir, Vincent, narahat olma. Ürəyiniz yandı. Mənim ürəyim yaxşı deyil. Prosta bilmək istəyirəm ki, nə ilə edirik. Paranoik olma da. Mən güvənirəm. Okul mu? Mənə borcu var, borcu da var. Gedək götürək silahları. Ha, elə deyirsənsə heç bir şey. Dincəlməlisən daha çox. Aha. Bölümü dayandırmağın əsl vaxtı. Sən öl. Ay, uşaqlar, babat bölümüydü. Çox gicic zarafatdı. Bax, söhüş söhməyə mənə icazə vermədi. Daha saxla, pauza qoy. Nəsə, pauza qoyum. Ha. Yenə də davam edirik o zaman. Nəysə, qoy danışsın. Qaq, qaç sənə baxaq sonra. Məncə baxa-baxa sağ olar, çünki elə vaxt... Hədi, katsindən baxmalıyıq, katsindən sonra gameplay yerində... Əbşi, gəl burdan, yemə ayağımı! Kontrolli toç gəlir, nəysə. Bünə niqi qadınla görüşdük. Bəs, dənə... Hə, yaxşı eləyirəm. Jasmin, Leo. Yaxşı, yaxşı... Belə Jasmin olur qara. Bu olan kimdir?
Bu mənlə nara tamam. O sənləndir, hə? Həmin lap yaxşı. O, nəsi? O, salam Vincent. Şad oldum sən. Necə də şad oldum tanış olmağa. Sən xiyarsan deyim. Niyə deyir? Gələn dəfə ailəni gətir bura. Xiyar, mən yoxam. Nə oldu sənə? Mən olub? Sən özünə bax, xiyar. Məsələn, mən burada maraşını satıram. Dedim axı sən. Mən tanımadığım insanlarla iş görmürəm. Və bu xiyar, tanımadığım adam kimi gəlir mənə. Mənim problemim var. Mənim problemim var. Hə, sənin sifətindən problemim var. Sənin mənə problemin var. Handle Vincentin və intervin. Mişatsa, təbii ki. Vincentin yolu, brat. Yox, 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 yox. Mən xiyarsan, birinci mənim dostumdur, Leona dostudur. İkincisi də ki, nə razı bratsın, niyə sən, bizə silahlar lazımdır. Kimsən belə? Oh, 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 dincəl, dincəl. Silahı yerə sal. Zəsmi. Yerə sal silahı, okey? Görürsən, mənim dostum. Deyirəm, mənləndir. Gəl bunu həll eləyək də. Sürətdə və asan. Və bilirsən ki, mənim bir dənə borcum var. Nego? Bəs də qınıram. Ondan sonra da sənə borcum yoxdur, deyirəm. Heyf də, yaxşı dost idin də. You stupid ne? İkinci dəfə də bu ifadəni eşidirəm burada ki, artıq mən bunu eləyəndən sonra sənə borcum qalmayacaq. Nə deyirəm? The Last of Us da oynayırdım bundan əvvəl, orada da eyni söhbət oldu. Eyni. Düz, yadıma düşdü, Marlinə deyəsən, hə? Marlinə yox, Bill nədir? Yəni, aa, yadıma düşdü, hə, Bill. Şey, davay, sağollaşma mərasimi. Orada sən oca Last of Us da, hava olsun. Hə, bu üçün, sağollaşma mərasimi, uşaqlar. Bu bölümdə mənə söhüşdürmə heç icazə verməsələr də, onu rasist zarafatlarımla və xiyar zarafatlarımla əvəz elədim və məncə, ox, belə, nə tərb deyirlər, pirivip olunuldu, hə, boşum. Bildiniz də yerinə. Aşırı yerinə yetirdi. Aşırı yerinə əvəz elədim. Dozasını. Və buna görə keyfim artdı, çox sağ ol. Hə. Nəysə, uşaqlar, bu bölüm burada bitir. Mağın sözünü kəsirəm. Öpürəm. Mağ sözünü poxla kəsirəm. Yaxşı edirsiniz. Öpürəm hamınızı. Normalde deyirlər sözünü bağla kəsə, sözünü poxla kəsirəm. Mən demək istəyirəm ki, ümid edirəm bu yaxınlarda səhvi bitirərik. Növbəti bölüm 5 ay sonra olmayacaq. Ümid edirəm. Ümid edirəm ki, bitirərik. Öpürəm sizi. Gözlə, videonun sponsoru. Sponsor kimdir? Heç kim. Öpürəm, öptüm hamınızı. Sağ olun. Abunə olun və like qoyun, ha.